əsas odur ki, həm idmançılar, həm dostlarım, həm ailə üzvlərim istəyirəm ki, yəni insanlar həmişə istəmişəm ki, mənə qarşı həmişə dürüst olsunlar və xoşladığım şey də insanlarda səmimi olsun. İnsanlarda xoşladığım yəni əsas cəhət, hə. Qoy deyim. İstər idmançılar, istər dostlarım və istər ailə üzvlərim, yəni onlarda xoşladığım cəhətlər odur ki, həm idmanda hər zaman məni dəstəkləyirlər. Hər zaman qalib olduğum zaman da tez məni təbrik edirlər, yəni həm də məğlub olduğum zaman da həmişə mənə necə deyim, yanımda olurlar, dəstək olurlar və bu da məni sevindirir. Yəni çox sevindirəm ki, yanımda, ətrafımda olan insanlar mənə qarşı həm mehribandılar, həm də diqqətlidirlər. Bildiyiniz kimi, mən ən çox dəyirman fənindən istifadə edirəm. Ən yəni xoşladığım fənd odur. Düzdür, çətin olsa da ən xoşladığım fənd odur. Amma başqa bütün fəndləri xoşlayıram. Çünki bu güləş elə bir şeydir ki, yəni sən güləşdiyin zaman hiss eləmirsən. Yəni fəndlər, hansı fəndin nə vaxt gələcəyini sən artıq xalçada olduğun zaman bilirsən. Ona görə bütün fəndləri mən xoşlayıram. Birinci dəfə dünya çempion olduğum zaman, yəni bir dəfə əgər dünya çempionu idimsa və bürünc medal, sözü ki, olimpiyadan bürünc medal seçərdim. Amma hal-hazırda 3 dəfə dünya çempionuyam və mənə elə gəlir ki, yəni bu 3 dəfə dünya çempionu bürünc medaldan çox üstündə. Ölkəmizdə bizə lazım olan bizim milli pulumuzdur, manatdır. Amma yəni 2 dollar seçərdim. Penaldan qol vurmaq, həmişə də çölə vururam mən. Yəni ən çox xoşladığım penaldır, futbolda tez-tez penallar olsun. Və uzaqdan vurulan baxımlı qollar xoşlayıram. Offside xoşlamıram. Bir də cərimə olmadığı zaman hakim tez-tez saxlayır ki, oyunu cərimə, yəni oyunu sürətini saxlayır, o şey heç xoşlamıram. Fikir vermirəm həmin insanın zərafatına. Çox sual verilibdir o barədə, bilirlər ki, Ronaldo-nu xoşlayıram, amma yəni elə bir, hələ ki, gözümdə elə bir oyuncu yoxdur ki, məsələn, Ronaldo'nun yəni verdiyi oyunda verdiyi mənə olan məsələn həzzi versin, amma yəqin ki, o vaxta qədər bir oyuncu tapılacaq. Hələ ki, yoxdur. Mercedes həqiqətən yəni bir, necə deyim, baxımlı maşını yəni sürəndə də yəni kənardan gözəl görsənir. Yəqin ki, amma yaxşı Ferrari olsaydı Ferrari. Şəhər arası o qədər də yəni sürət, xaslara görə o qədər sürətli sürmək olmur. Amma aeroport yolunda olubdur 200-220 zat belə. Bolçu olsaydım, mənə gəlir ki, doğrudan da gözəl futbol oynayardım və seçilərdim. Yəni necə güləşdə nəticə qazanmışamsa futbolda da qazanardım. Yəni bizdə çox gözəl futbolçularımız var, amma yəqin ki, mən həm də solaxayam, yəqin ki, özümə məxsus oynamalardı. Yəni elə bir adam görmürəm ki, yəni, onun kimi oynayardım və yaxud onun kimi oynamaq istəyərdim. Yəni elə bir oyuncu yoxdur. Amma məncə fərqli bir oyuncu olardı. Bir qədər çox ağlamağı xoşlamıram. Nə qədər sevincli olsam da qədər ağlamamışam, yəni çox nəticələr qazanmışam, yəni sevincimdən ağlamamışam, əksinə gülmüşəm yəni. Yəqin ki, kefimdən gülmək. Doğa.
birinci dəfə hamının gözünə sataşır, açıq geyinən qadın. Çalışıram ki, ikinci dəfə baxmayam. Şahmatı da nərdə də bacarmıyam, amma damyanın yaxşı oynayıram. Cəbrail Həsənov, mən qalib gəlmişəm axırıncı dəfə. Sözsüz ki, seyirgah, yəni həm milli musiqimizdir. Yəni o dediyin o rap rock, yəni heç bir mənə yəni aid olmayan və mənə çatmayan musiqilərdir. Xalq mahnılarımız, muğamlarımız. Yəni ən çox bunları xoşlayıram. Bunları dinləmək daha çox xoşlayıram. Demək olar ki, 8-in yarısı 8-də biz oyanırıq səhər məşqi üçün. Və ən çox mən bu dinlikdən istifadə edirik ki, yəni, o vaxt da ayıla bilək. Həmişə deyirəm ki, yəni, bu dinlikin səsi yenə gəldi. Sözsüz ki, Quran. Fərq etmir qabaqda ya da arxada, amma aynaya tərəf heç çox xoşlamıram oturmağa. Yəni, kənarda, ən çox kənarda oturmağa xoşlayıram. Yəni, rahat istəyirəm özüm orada. Kəməri bağlayan sözündən, heç xoşum gəlmir. Heç. İlk etdiyim şey, bismillah deyib, yəni yuxudan ayılmaq. Yəni bunu sadəcə elə bir şey, tez-tez yuxular görmürəm amma. Tez-tez yuxular görmürəm. Yuxular vadisi artıq neçə illər o film gedirdi. İlk başlarda baxırdım, maraqlıydı. Amma sonlara yaxın demək olar ki, heç izləmədim. Ümumiyyətlə, çalışdığım qədər heç bir seriallara baxmıram. Başrolda oynayan onlar aktyorların bir-bir aradan çıxması artıq maraqsızlaşdırdı. Kontrak oynayıram, hə, arada bir. PUBG. Ya onu yox, başqa bir oyundu. Tez sezon oynayıram. Cəbrail Həsənovdur, yetmişəm o oyuna. Sözsüz ki, yarışlardan mən həmişə qazanmışam. Yəni, böyük məbləğ. Olimpiya oyunlarında üçüncü yerə çıxanda ən çox yana o vaxt onda almışam. Cavab vermirəm mən qızlara. Ümumiyyətlə, İnstagramda xanımlara cavab yazmıram. Bakıda olduğum zaman vaxtım olanda, yəni ailəmə doğrudan da vaxt tez-tez ayırıram və çalışıram ki, hər dəfə başqa-başqa yerlərdə, yəni olmadığımız yerlərdə olaq ki, maraqlı olsun, ya maraqsızlaşmasın. Amma qızımın oynamaq üçün Gənclik Molda evimə yaxın olduğu üçün Gənclik Molda uşaq əyləncə yerinə aparam tez-tez. Bu yaxınlarda elə bir zəng gəldi mənə yaxınlarım tərəfindən ki, həmin yaxınların toyunda mən konvertə başqa adlar yazmışdım, gülməli adlar. Və həmin konvertin içində birincisindən 1 manat atmışdım, birincisindən 5 manat atmışdım. Və indi artıq toydan 1 ildən çox keçibdi. Həmin konvertlər necəsə olubsa aradan, yəni ortaya çıxıbdı. Və konvertə baxıblar ki, 1 manat və 5 manat çıxıbdır və mənə deyirlər ki, yəni, sənə görə bu günləri 6 manat biz qabağa düşdük. Yəni, həqiqətən də indi bir bazı gülməli yəni, çıxmasa da, yəni, deyilən vaxtı gülməli alınıbdır. Yəni, deyir ki, neçə artıq bir ildən çox keçibdir toyun üstündən və mənim orada elədiyim o zarafat. Yəni, birdən yəni, atmayıblar həmin şeylə, konvertləri atmayıblar bu günləri. Bu günlərdə baxıblar və deyiblər ki, belə bir şey, yəni 6 manat bizi qabağa salmışsan.
baxmağı xoşlayıram, nə də oynamağı xoşlayıram. Çünki musiqi duyumum var, amma nəsə o tutuzdura bilmirəm musiqi ilə oynamağı. Yalan, ümumiyyətlə, tez-tez danışmıram və ümumiyyətlə, heç bir dostuma, tanışıma qarşı ömür boyu yalan danışmamışam. Arada olur ki, məsələn, ailədə söz-söhbət yaranmasın deyə balaca yalanlar işlətmişəm ki, yəni, sırf ailəmin yəni, sözündən, söhbətin yəni, problem yaranmasın deyə olubdur.